Cicit içen demlemesi. Cicitkən tünd rəngli yavanı olarak biten bitkilerden biridir. Onun gövdəsi düzdür ve yarpaqları ise dalan tüşlerle örtülmüştür. Bu bitkinin çobut görüntüsü ve toxunduqda dərinin qaşınması ve qızarmasına səbəb olduğuna göre demek olar ki, onu tanımaq asandır. Cicitkənin dəmləmə qaydası. 40 gram cicitkən yarpağını 1 litr qaynar suda 10 dəqiqə müddətinə dəmləyin. Onun istifadə miqdarı gündə 3 fincan yeməkdən sonradır. Bu bitkinin çobut dərisi altında fövqəladır. Gizli tibbi xüsusiyyətlər vardır. Bu bitki qanın durulması, kəskin şəkildə yuxarı olan temperaturun salınması, prostatın sağalması, gözəllik və saçların möhkəmlənməsinə səbəb olur. Virus xəstəlikləri kimi xəstəliklərin qarşısının alınması, enerjini qorumaq və yorulmaqdan uzaq qalmaq üçün effektliliyə malikdir. Gündəlik bir fincan bu bitkinin dəmlənmiş çayından istifadə edin. Cicitkən şəkər xəstəliyinin müalicəsi üçün faydalıdır. Bu məqsədlə bir fincan cicitkən bitkisinin çayını gündə 3 dəfə için. Cicitkən həddindən artıq istifadə olunarsa, bağırsaq və böyrəklər üçün zərərli ola bilər. Buna görə ərəb məcunu və ağac saqqızı ilə istifadə etmək lazımdır.